Ermənistana Şuşa Laçın yolunda etiraz aksiyası keçirən ekofeallar da cevap verir. Ekoloji terror Azərbaycanın təbii sərvətlərinin talanmasına yox deyən aksiya iştirakçıları artıq 6-cı gündür ki etirazlarını bildirirlər və bugün 6-cı gün necə keçir etiraz aksiyaları? Bu sualın cevabını əməkdaşımız Ruslan Həsənov cevablandıracaq. Hər vaxtınız xeyir olsun. Ruslan, aksiyanın 6-cı günündə nələr baş verib? Buyurun. Korneri yerine yetirir. Lovro Mayer'le Xorvatiya milli komandası. Her vaxtınız xeyir olsun əfsanə. Sizi artıq aksiyanın 6-cı günündə Şuşadan keçən Xankəndi Laçın yolunda keçirilən ekofəalların başlattığı aksiyadan salamlayırıq. Artıq 6 gündür gecə gündüz demədən aksiya fasiləsiz olaraq devam edir və əlbəttə ki bunun bu aksiyanın davamında iştirakçılar büyük qətiyyətlə əzim nümayiş etdirirlər və bildirirlər ki biz bir adım da olsa geri çekilmeyeceğiz. Necə ki tələbimiz sona yetməyənə qədər və əsas tələb isə ondan ibarətdir ki Azərbaycanın ekofəalları, vətəndaş cəmiyyətləri, qeyri-hökumət təşkilatlarının nümayəndələri, xüsusilə də universitet tələbələri artıq bura gəlib və gün keçdikcə burada aksiyada iştirak edənlərin sayı da artır günü-gündən. Bu da onu göstərir ki aksiya hələ uzun müddət davam edəcək və onlar öz tələbləri yerinə yetirilməyənə qədər buradan çəkilməyəcəklər. Biz ötən günlərdə gördük ki, artıq burada qış çadırları quruldu və dip məntəqəsi yaradıldı. Bu Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının həkimlərinin təşəbbüsü ilə və könüllü həkimlər hər cür tibbi xidmət göstərirlər. Düzdür, insanların, iştirakçıların sağlamlığı, əhval ruhiyyəsi yerindədir. Heç bir narahatçılıq yoxdur. Əgər hər hansı bir narahatçılıq olarsa, narahatlıq olarsa, həmən həkimlər onların yanındadırlar və diqqət və qayğı göstərirlər. Və gün ərzində aksiyada çox möhtəşəm bir apava, əhval ruhiyyə yaşanır. Şuarlarını səsləndirirlər, əylənirlər və hal-hazırda da ictimai televiziya vasitəsilə iştirakçılar burada futbolu izləyirlər. Elə sülh məramlılarla birlikdə, Elşad sülh məramları göstər iştirakçılarla birlikdə onlar da futbolu görsün, tamaşaçılarımız necə izləyirlər. Və Azərbaycanın ekofəallarının əsas tələbi, vətəndaş cəmiyyəti nümayəndələrinin əsas tələbi ondan ibarətdir ki, Ağdərədəki mədənlərdə və eyni zamanda bu ərazilərdə Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan bütün ərazilərdəki mədənlərdə vəziyyəti yerində öyrənmək imkanına malik olsunlar və mütəxəssislərimiz həmin ərazidə monitoring həyata keçirə bilsinlər və buna görə də artıq günlərdir ki, onlar gözləyirlər və biz artıq bir neçə gün burada müşahidə elədik aksiya iştirakçı çıları sülh məramlara məxsus humanitar maşınların buradan keçidinə şərait yaratdılar. Və təkrar sülh məramlılar yenidən yolu bağladılar. Bunu ona dəlalət edir ki, sülh məramlılar onları həmin ərazilərdə keçməsinə şərait yaratmır. Təqdim edəcəklərimiz bunlar idi. Əfsanə, əlavə sualınız var mı? Çox sağ olun Ruslan. Kifayət qədər ətraflı danışdınız. Təşəkkür edirəm ətraflı məlumatlara görə. Hər birinizə uğurlar və yorulmayasız deyirik.